Bugün süni zəka icazə verir ki, istənilən mətni siz 1 dəqiqəyə yığa biləsiniz, hətta yarım dəqiqəyə. Mükəmməl mətnlər var, amma problem ondan ibarətdir ki, bu mətnləri yenə də insan özü təqdim etməlidir. Vaxtın idarə edilməsi əzələsinə süni zəka çox yaxşı kömək eləyir. Siz yəni vaxtında ən unikal məlumatları tapa bilirsiniz, strukturu yığa bilirsiniz. Məzmunun idarə edilməsinə süni zəka çox yaxşı kömək eləyir. Sizin əlinizdə dünyanın qlobal kitabxanasına çıxış var. Yəni istənilən insanın çıxışını, nümunəsini, əsərini özünüzün çıxışında istifadə edə bilərsiniz. Və əlbəttə ki, vizuallardan istifadə var. Yəni bu süni zəkanın özü virtual reallıqla birləşdiriləndə siz inanılmaz vizual element və komponentlər yarada bilirsiniz. Yəni bu gün artıq heç nədən bir film də yaratmaq olar və məşqləri eləyəndə bir çox insan deyir ki, mənə zal mühiti lazımdır. Onu belə bugün canlandıra bilərlər. Yəni kimsə virtual bir eynək taxmaqla böyük bir zala, auditoriyaya məşq eləyə bilir. Bu özü çox böyük bir şeydir. Amma üçüncü komponent, yəni enerjinin idarə edilməsi komponenti hələ ki qalır və mənə elə gəlir ki, bu uzun müddət belə davam edəcək.